Deməli belə bir CLA var. 2024-cü ildir. İli mükəmməl ildir. Probegi 51 min mildir. 23 min falan dollardan çıxır. 2024 panorama lük 360 yeni nəsil faralarla. Deməli, qabaq bamperdə, yəni özünü saxlamaq olar. Qabaqda bax sağ tərəfdə belə bir zədəsi var. Yəni maşının kırıla qabaq qapı mütləq dəyişilməlidir. Arxa qapı isə belə bir işi var. Arxa kırılada heç nə yoxdur. Peredokumda iş görüləcək. Farada salamatdır. 2024 rul ayrabaq atıb bir dənə. Ən full versiyadır demək olar. Bax belə, bu da 23-cü il, bu da 24 Windi 23 bir bu da bunun Carfax-ı. Kərpic salonlandı. 23 min dollardan çıxacaq. Bax belə bir maşın.